Salam dəyərli kanal izləciləri, əziz 3-cü nərl, 3-cü üçüncü sinif riyaziyyat dərsiindən izahlara davam edirik. Mövzumuz 47-ci mövzu tutum. Tutum ə, vahidləri haqqında danışmış olarıq və ə, tutuma aid tapşırıqlar yerinə yetirərik. İlk öncə tutum vahidləri ilə tanış olar, tanış olaq hansılardır? Açar sözlərdə diqqət etsək, tutum vahidləri burada qeyd olunub: litr və millilitr tutum deyəndə, yəni ə, hər hansı bir qabın içinə tökülən maye və bu qabın tutduğu maye tutum adlanmış olur. Bunu biləsiniz ki, yəni tutum nədir? Və ə, bu tutumu litrlə və millilitrlə ifadə etmiş oluruq ki, 1 litr kitabınıza yazıldığı kimi 1000 millilitrə bərabərdir. Və litr böyük kiçik hərfi kimi yazılmış olur. Millilitrdə m və l kimi yazılmış olur. ml kimi yazılmış olur ki, bunu da biləsiniz. Litri millilitrə, millilitri litrə çevirərkən bu əlaqədən istifadə etmiş olursunuz ki, birçə hər 1000 ml 1 litrə, hər 1 litrdə 1000 ml bərabərdir ki, məsələn 2 litr olarsa, deməli 2 dənə 1000 olacaq, bu da 2000-ə bərabər olmuş olur. Və ya xudda 3000 millilitrdir, bunu litrlə ifadə etmiş oluruqsa, o zaman 3000-in içində neçə dənə 1000 var? 3 dənə 1000 var. Yəni 3 dənə litr onun 3 litr olmuş olacaq. Əgər ə, 3500 millilitr olarsa, o zaman 3000, yəni 1000-ni ifadə edən hissə minliş mərtəbəsində olan rəqəm belə deyək də litri ifadə etmiş olacaq. Digər rəqəmlərin yüzlük, onluq və təklik mərtəbəsində olan rəqəmlərin ifadə etdiyi ədəd isə millilitri ifadə etmiş olacaq. Yəqin ki, bunu daha öncəki kütlə və digər uzunluq vahidlərində də ifadə etmişdik. Hazır ki, fikirləş 1/2 litr, yarım litr, yəni neçə millilitrdir? 1/2 bir litr birinci elə yarım litrdir. Yarım litr, yəni 1 litrinin yarısıdır. Yəni 1000-in yarısı nə qədər olmuş olacaq? Necə ki biz e, kiloqram və qramla ifadə edəndə dedik ki, 1 kiloqram 1000 qramdır və 1 kiloqramın yarısı, yəni 1000 qramın yarısı 500 qramdır. O cümlədən də 1 litrinin yarısı da 500 millilitrə bərabər olacaq. Bələdçi bölümündə deyir ki, hər qamın tutumu təxminən nə qədər ola bilər? Uyğun e, uyğunluğunu dəyər müəyyən edin. Qab litrlə də tuta bilər, millilitrlə də. Yəni bəzi qablar var ki, onun sütumu litrlə, bəzi qablar var ki, millilitrlə ölçülmüş olur. Məsələn, vedrənin nümunə olaraq göstərib ki, nə qədərdir? 5, təxmini deyir ki, 5 litr tutacaq. Yəni bu litrlənm olmuş olacaq. Daha sonra ikinci baxırıq. Çən e, görürük ki, bir neçə vedrə, çəlləkdə daha doğrusu, bir neçə vedrə su tutmuş olacaq. Bu nə qədər olacaq? 5 millilitr var, 500 millilitr var, 50 millilitr var, bir də litr var. Ümumiyyətlə litr olacaq və hansıdır? 50 litrə bərabər olmuş olacaq. Növbəti baxırıq. Şüşə qabdır və içərisi təxmini 1 litrinin yarısı qədər su tutmuş olacaq ki, bu da deyək ki, 500 millilitr olmuş olacaq. Bunu da işarələdik. Növbəti qaşıqdır ki, qaşıq belə deyək də daha az tutacaq. Yəni qaşıq hətta ə, burada 2 dənə 50 ml qalıb, bir də 5 ml. Əlbəttə ki, 5 ml tutmuş olur ki, qaşığın tutumu 5 ml-ə bərabərdir. Növbəti və sonuncu 50 ml qalıb və burada bir ə, kiçik şüşə qab var, içərisində yəqin ki, spirt və yağdır, hər hansı bir qarışıqdır və bunun da tutumu 50 ml-ə bərabər olacaq. Davam edirik növbəti müstəqil işdə verilən tapşırıqlara baxırıq. Yazıçı verilən qabların tutumuna uyğun olanı seçin. Bir stəkan var. Bu stəkan 1 litrdə yazılıb 200 millilitr. Əlbəttə ki, bir stəkan biz 1 litrlik məsələnlik ki, su alırıq. Hər hansı içki içmək üçün su alırıq. Bunu bir stəkana tökmür, bir neçə stəkan tökmüş olur. Ona görə də 1 litr olmayacaq. Stəkan nəyə bərabərdir? 200 ml-ə bərabərdir. Daha sonra vannaya baxırıq ki, vanna millilitrlə 30 ml və ya 30 litr olacaq. Millilitr olmaz ki, vanna əlbəttə ki, e, hamamda istifadə olunur. Birdik ki, bunun içində 30 ml olmayacaq, neçə litr olacaq? 30 litr olmuş olacaq. Fincanı görürük burada. Fincan da eyni stəkan kimidir, yəni belə deyək də stəkan qədər təxminən su tutmuş olur ki, bu da 200 ml-ə bərabərdir. Növbəti bir çaydan var. TF çaydanını deyirik biz. Bu da bilirik ki, bir neçə stəkan su tutur və bu 1 litrdən çox ola bilər və bu da əlbəttə 1 litr 500 ml kimi ifadə olunan yoxsa 170 ml bir stəkandan belə az tutdur, bir stəkandan çox tutan lazımdır ki, bir neçə stəkan tutmuş olsun, bu da 1 l 500 ml kimi götürə bilərik. Müstəqil iş e, 2-yə baxırıq ki, 2-də yazır ki, boş xanalara uyğun ədədləri müəyyən edin. Litr və millitrlə göstərilənini millitrləndən və ya hətta e, millitrlə göstərənini litr və millitrlə ayırmış olarıq. 2 l 334 ml. Biz 1 2 2 litr, hər litr 1000 ml-ə bərabərdir. 2 dənə, yəni 2000 olacaq ki, bu da 334 olacaq 2334 ml. Növbəti altında olanə baxsaq, görürük ki 3210 ml-dir. Mən az öncə yuxarıda dediyim ki, minlik mərtəbəsində olan, yəni həmin o rəqəm litri ifadə etmiş olacaq. Minlikdən kiçik mərtəbələrdə olanlar isə millilitri ifadə et də hal rahat şəkildə budur. Və ya da ki, mindəki sıfırların sayı qədər sola doğru getmiş olsaq, sağda qalan solda qalan hissə litri, sağda qalan millilitri. Ən rahatı əlbəttə ki, minlik mərtəbəsində olan. Nədir? Görürük ki, 3'dür, deməli 3 litr olacaq. 210 da millilitr üçün yazmış olaraq. 4 litr 100 90 ml. Litr 1 2 4 litr, 1 litr 1000 də 4 litr, 4000 olacaq. O da 194190 ml-ə bərabər olacaq. 5100 ml yenə də minliş mərtəbəsinə baxırıq ki, 5-dir, deməli bu litri göstərir. Digərləri də yüzdü, yüzdə yazırıq bu. 100 ml. 6 litr 200 ml. 6 litr 6000, bu da 200 6200 ml olacaq. 3020 ml 1 2 3 yəni minlik mərtəbəsi litri göstərdi. 20 də nəyə göstərmiş olacaq? Millilitri göstərmiş olacaq. 3-ə baxırıq, yalnız ki müqayisə edin. 130 litr, digər tərəfdə 130 ml. Əlbəttə ki, şey, litr daha böyükdür. Buna görə də 130 litr çox olmuş olacaq, böyük olacaq. 20 litr burada yazıb ki 400 ml. 400 ml yox, gərək 1000 ml olsun ki, 1 litr olsun. Burada isə 20 litr varsa, deməli 20 dənə 1000 ml olacaq ki, əlbəttə bu daha böyükdür. Burada 20 ml yazıb, bir də 1 litr yazıb. Biz bir ki, milli litr sözü varsa, milli litrin hesabı gərək 1000'e beraber olsun ki, 1 litr olsun. Ona göre 1 litr böyükdür. 6 litr 5410 10 ml. 5000 bu 5 litri göstərmiş olur minlik mərtəbəsi. Burada isə 6 litr olduğuna görə deməli 6 litr daha döyüşdü. 4-ə baxırıq, yazıq ki, hesablayın 2000 ml + 15 l. Burada yazmış olaq bunu 2000 ml + 15 l. 1 2 2000 ml 2 litrə bərabərdir. Üzərinə də 15 litr gəlmiş olsaq, bərabərdir 17 litr etmiş olacaq. Daha sonra yazıb ki, 8000 ml - 4 litr. Yazırıq 8000 ml - 4 litr. 1 2 8000 8 litrə bərabərdir. Bundan da 4 litr çıxmış olsaq, bərabərdir ediləcək 4 litr növbəti 1/2 litr + 250 ml 1/2 burada yazırıq 1/2 litr + 250 ml 1/2 litrinin 500 ml olduğunu bilirik. Üstünə də 250 ml gəlmiş olsaq, bərabər də ardını burdan yazırıq. Bu da 500 üstünə 250 gəldikdə 750 ml-ə bərabər olacaq. Yazıb ki 3 * 3 litr - 9000 millilitr. E, yazırıq olduğu kimi 3 vursun 3 litr çıxılsın 9000 millilitr. 3ü 3 litrə vuranda eləcə 9 litr. Yəni 3ü 3ə vuranda 9 litr də yazırıq, çıxırıq 9000 millilitrdə 9 litrə bərabərdir. Bu da bərabərdir 0.70 olacaq. Bu qədər, məsələ həllinə baxaraq, məsələ həllinə yazırıq, qabdakı suyun 1 litr olması üçün Neçə millilitr su əlavə etmək lazımdır? Qabdakı e, suyun 1 litr olması üçün A qabına baxırıq ki, A qabında olan su tam 1 e, litri yox, daha doğrusu aşağı hissəni bu rəng göstərir, 900 millilitrdir. 1 litr nə qədədir? 1000 millilitrdir. Ona görə də 1000-dən çıxarıq 1000 millilitrdən çıxarıq 900 millilitri bərabərdir. Nə qədər lazım olacaq A qabı üçün? 100 millilitr lazım olacaq. Bu a idi, yəni yazmış ola. Yuxarıca gələ siləyim, silim buranı. Tamam. Daha sonrakına baxırıq. Rəngini də dəyişdim. B variantına baxırıq. B-də baxırıq ki, qabda olan su hardasa 750 Yəni 700-dən 800 arasındadır. 750 ml-i göstərmiş olur. Buradan da 1000 ml, yəni 1 litr 1000 ml-dir. 1000 ml-dən çıxaraq 750 ml bərabərdir 250 ml lazım olacaq. Növbəti C-yə baxırıq. C-dəki suya baxırıq ki, 650 ml-dir. Burada da yenə də 1000 ml-dən çıxmış oluruq 650 millilitri bərabərdir 350 millilitr lazımdır. D-yə baxırıq. E, D-də ki suyun e, 550 millilitr olduğunu görürük. Burda da yenə də 1000 millilitrdən çıxarıq 550 millilitri bərabərdir 450 millilitr lazımdır. Və sonuncuya baxsaq görək burda 900 e, sonuncudur da, bəli. Sonuncuya baxırsa E variantda 950 ml-ə bərabərdir təxminən. Ona görə də e, yedə yazırıq. 1000 ml-dən çıxmış olarıq 950 ml. Bu da bərabərdir 50 ml lazım olacaq. 6-ya baxırıq. Yazıb ki, sağıcı bidondakı 32 litr südü hər birinin və tutumu 3 litr olan balonlara boşaltmaq istədi. Ən çox neçə balon tam dolar? Balonlar tam dolandıqdan sonra bidonda neçə litr süd qalır? Biz 32 litri bölərik 3 litrlik qablara. 32-ni 3-ə böldükdə biz bilirik ki, 10 dəfə bölünmüş olacaq 10 qab tam dolacaq, yerdə nə qalacaq? qalıq qalacaq 2 litr qalmış olacaq. Deyirik ki, ən çox neçə balon tam dolar? 10 balon tam dolacaq. Balonlar tam dolduqdan sonra bidonda neçə litr süd qalar? 2 litr süd qalar. Bu qalıq süddür, bunu da pirməyimiz lazımdır. Yəni, cavabı yazmış olarıq. Əlbəttə mən ə, sualı yazarkən diqqətli olarsınız. Hər ikisinə bir dəfəlik cavab almış olduq. Ən çox neçə balon tam dolar və balon tam dolduqdan sonra bidonda neçə litr süd qalar? Bunların hər ikisi belədir. Yəni tam dolar natamam qismətdir. Onlar tam dolanlardır. Yerdə qalanı isə nəyi göstərmiş olur? Qalıq qalan hissəni göstərir. Qalıq qalan isə ə, balonda qalan, ə, daha doğrusu, ə, bidonda qalan süd olmuş olacaq. 7-yə baxırıq, 7 yazır ki, çaydan 1 litr 750 ml sudur. İçində 1 litr 150 ml olan e, ml su olan yarımçıq çaydana 3 dolu stəkan su töküb doldurdular. Stəkanın tutumu neçə ml idi? İlk öncə nə qədər, yəni neçə ml boşdur? Yəni nəvəhtə qaba nəçə ml su tökmək lazımdır? E, onu tapırıq ki, dolması üçün. Onun içində Qabın tutumundan, yəni 1 litr 750 millilitrdən çıxmış olaroq 1 litr 150 millilitri. Buradan da <coughs> 1 litrdən 1 litri çıxab bildiyimizə görə çıxsaq bir şey qalmayacaq. 750-dən 150-ni çıxsaq qalacaq 600 millilitr. Deməli, bir tapdıq ki, qabın tam dolması üçün 600 millilitr su lazım olub. Və 3 dolu stəkanla su töküblərsə, o zaman 600 növbəti sualımız olacaq. 1 stəkan neçə millitr sudur? Və 600 millilitri 3 stəkana bölürük. Bu da bərabərdir. 600 3-ə böləndə eləyəcək. 6-nı 3-ə böləndə 2 sıfır ard yazır, 200 bir də millilitrə də sona yazmış olar. Davam edirik. 8-də yazır ki, lalənin 5 litr, 3 litr və 500 millitrlik tutumlu 3 qabı var. O bu qablardan istifadə etməklə 4 litr suyu necə əldə edə bilər? Bir neçə variant göstərin. İlkcə bunu bilirik ki, 5 litrlik qaba 1 dənə 3 litrlik tökmüş olacaq. Yəni 1 dənə 3 litr tökdü bu 5 litrlik qaba, suyu tökdükdən sonra üstünə nə olacaq? 2 dənə də 500 millitrlik tökmüş olacaq millilitr yazmış olduq. Döşdü doldurdu. 5 litrlik qaba 4 litr tökdə əldə etmiş olduq. <laughs> Növbəti varianta baxırıq. 5 litrlik qabı doldurdu. 4 litr su əldə etmək istəyir. Bu 5 litrdən nəy nədi? Çıxdı 3 litri. 3 litri çıxdı, tökdü 3 litri bura. Qabda nə qədər qalacaq? 2 litr qalmış olacaq. 2 litr qaldıqdan sonra nəy nədi? Üstünə də 2 dənə növbəti dəfə 500 ml tökmüş olsa, bax bir çoxu bunu biraz başa düşməkdə çətinlik çəkəcəyi üçün biraz daha ətraflanışım. 5 litri doldurdu. Amma bu istəyir ki, bunun içində 4 litr su qalsın. Necə eləyəcək? 5 litri doldurandan sonra bunun 3 litrini bura boşaltdı. Daha sonra bu 3 litrdən bir dəfə 500 ml töktdi, tökdü üstünə. Bir dəfə də 500 ml tökdü, tökdü üstünə. O, nə? 4 litr olmuş oldu. Yəni bu da bir başqa variant olmuş oldu. 5 litrdən 3 litr boşaldıqdan sonra bu 2 litr qalacaq. Hesablasanız görərsiz ki, yəni bax bu hesablağlarımızdan hər biri 4 litrə bərabər olmuş olacaq. Növbəti biri də, yəni belə dəqiqdə boş 5 litrlikdir. Neynib 500 millitrlikdən əlbəttə ki, 4 litr nə qədərdir? 4000 millilitrə bərabərdir. 500 millilitrlikdən 8 dəfə su tökmüş olacaq. Yəni belə deyək ki, 500 millilitr üstdəcə və yaxud da belə deyək də 8-ə vurmuş olarıq. 8-ə vuraq. Bu da bərabərdir 4000 ml etmiş olacaq ki, bu da 4 litrə bərabərdir. Bir çoxu deyir ki, mən biz üç rəqəmli bir rəqəmlə vurmur. Burada üç rəqəmləndən söz getmir. Yuvarlaqdır. 5-i 8-ə vuraq. 40. 2 dənə sıfırı yazırıq. 4000 ml, bu da 4 litrə bərabərdir. Daha sonrakı vahiylərdə siz fikirləşsəniz taparsınız. Mənə elə gəlir ki, çox da maraqlı bir tapşırıqdır. 9-a baxırıq. Yazır bidonun tutumu 50 litrdir. Sağıcı tutumu 4 litr olan vedrə ilə boş bidona n dəfə süd tökdü. Bidonda neçə litr süd oldu? Uyğun hərfi ifadəni yazın və n=2, n=3, n=4 olduqda qiyməti hesablayın. İlk öncə biz ə, tapmalıyıq ki, bidonun tutumu 50 litrdir. Hər dəfə 4 litr süddan, yəni belə deyək, vedrə ilə N dəfə su tutub tökübsə, bizə deyir ki, su bidonun neçə litr sud oldu. Bidonda neçə litr sud olacaq? Hər dəfə 4 litr, bunu da vurarıq N-ə. 4 litr vurulsun N litr su olmuş olacaq. Və ya da 4 bərabərdir 4N litr kimi də yaza bilərik ki, yəni bu cür də ifadə edə bilərik, amma qalsın. Bizə lazımdır ki, ifadəni quraq. 4 4 litr vurulsun N. N bərabərdir yazarıq. N bərabərdir 2 olduqda n = 2 olarsa aşağısında 4 litri vurarıq 2. Bu da bərabərdir 8 litr olmuş olacaq. Daha sonra n = 3 olduqda 4 litri vurarıq 3-ə. Bərabərdir 12 litr olmuş olacaq. n = 4 olarsa bu 4 litri vurarıq 4-ə. Bu da bərabərdir 16 litr etmiş olacaq. Deyirik ki, sağcı bidona ən çox neçə vədırə süd tökə bilə? Ən çox neçə vədırə süd tökə bilər? O zaman Biz 50 litri bölən iş 4 litrlik qablara. Əlbəttə ki, ən çox neçə vedrə tökəcək? Tam vedrədən söz getmiş oldu 4 litr. 50-ni 4-ə böləndə 12 dəfə tam bölünmüş olur. Yerdə qalıq qalacaq. Qalıq neçə litr qalır? 2 litrdə qalıq qalmış olacaq. Deməli, ən çox neçə vedrə tökə bilər? 12 vedrə tökmüş olacaq ki, burada 2-ci sualın cavabı idi. Bidonda neçə litr süd oldu? yazdıqdan sonra və bu sualı yazdıqdan sonra aşağıdakı ifadəni bura qədər yazırıq, növbətində tamamlayırıq. Bu qədər növbəti video izahlarında görüşənə qədər sizdən istəyim kanala abunə olmağı və videoları bəyənmək. Çox sağ olun, təşəkkürlər. Məncə bundan sonraçı yoxdur. Bu qədər.